Noyabrın 20-sində gün ərzində Absas Medianın ofisində və Ülvi Həsənlinin evində axtarış apardı. Vəkil Zibeydə Sadıxova bildirib ki, polis əməkdaşları ofisdə 40 min avro pul aşkarlayıblar. Absas Media isə bildirib ki, vəsait onlara aid deyil və istintak orqanlarının məqsədli şəkildə fəaliyyətini dayandırmaq, Ülvi Həsənliyə qarşı ittiham irəli sürmək üçün uydurduğu ssenaridir. Sualların əksəriyyəti və demək olar ki, hamısı Absas Medianın fəaliyyətinə bağlı olub. Absas Medianın baş redaktoru Sevinç Vaqif qızının da evində polis tərəfindən axtarış aparılıb. Ülvi Həsəninin həbsi birbaşa İlham Əliyevin sifarişidir. Çünki biz ölkə prezidentinin ailə üzvlərinə məxsus şirkətlərin Qarabağda necə qeyri-şəffaf mexanizmlərlə layihələr qazandıqlarını və o pulu dövlət büdcəsi hesabına orada iş görürük və gəlir əldə etdiklərini sübut etmişik və bu da təbii ki, gözlənilən şəkildə onları hücudlandırıb. Amma biz bildiririk ki, Ülvi Həsənli ya mən, ya istənilən birimiz həbsdə olduğumuz halda belə bu işi davam etdirənlər var və düşünməsinlər ki, tək-tək şəxsləri həbs etməklə bu araşdırmaları dayandıra bilərlər. Bu baş verməyəcək və biz onları məyus etməyə davam edəcəyik. Onlar deyirlər ki, biz iş tapa bilmirik. Hökumət birinci növbədə bu məsələni həll etməlidir. Yalandan statistikalar istinad edib, ölkədə 3-5% işsizlik var, yəni bununla məsələ həll olunur. İşin daha da pis tərəfi bundadır ki, jurnalist Ülvi Həsənliyə qarşı pis rəftar, işgəncə davranışları olubdur. Maşına mindirilərkən onun gözünün altından zərbeyinə vurublar və hazırda da onun gözünün altında biz yaymadığımız şəkillərdə də görünür ki, qırmızı cızıq işarəsi var və bu da onun işgəncəyə məruz qalmasının sübutudur. Daha sonra onu aparıb və Bakışar Baş Polis İdarəsində də yenə ona qarşı qeyri-insani davranış sərgiləyiblər və yenə orada da bildirib ki, ona yumruq vurublar və təpik zərbələri indiriblər. Əlbəttə, bundan sonra da həbslər davam edəcək və görünən budur ki, Qərbin, Avropanın, Birləşmiş Ştatların Azərbaycan hökumətinə qarşı təzyiqləri artdıqca ölkənin daxilində müstəqil mərkəzlər, media quruluşları bunun bədəlini ödəyir, həbslər baş verir. Sanki daxil olan təzyiqlərə rəsmi Bakıdan yeni-yeni həbslərlə cavab verilir. Dövlət satın almaları portalında meliorasiya və su təsərrüfatı sisteminin qurulması ilə bağlı 2021-ci ildə 178 min manatlıq, 2022-ci ildə isə 380 milyon manatlıq tender məlumatlarına rast gəlirik. Absas Media son zamanlar Azərbaycan hakimiyyəti ilə bağlı korrupsiya araşdırmaları ilə tanınır. İqtisadiyyat Nazirliyinin Latviyadakı Azərbaycan Ticarət Evinin həm təsisçisi və direktoru olan Rüfət Quliyevin adına rast gəlirik. Biz heç bir halda ya polis, ya prokurorluq, istənilən halda prezident administrasiyası fərqi yoxdur. Heç bir dövlət qurumunun qarşısında göz qırpıq jurnalistika ilə məşğul olmaq istəmirik. Biz açıq sözümüzü, düzgün hesab etdiyimizi etməklə davam edəcəyik və bildirmək istəyirik ki, onların deməli, Ülvi Həsənini saxlamaqda və ona qarşı saxta ittihamlar irəli ittiham sürməyə çalışmaqda məqsədləri odur ki, Absas Medianın fəaliyyətini dayandırsınlar və bundan sonra ölkədə baş vermiş korrupsiya cinayətlərini açığa çıxaran, ortaya çıxaran jurnalistlər olmasın, media qurumları olmasın.